Bəli? Nə baş verir burada hazırda? Qanunsuz cərimələrə görə kampaniya keçirildi. İlham Əliyev xalqın birliyindən həmişəki kimi yenə qorxdu. Ona görə polislərini qanunsuz olaraq, inanın ki, bura mühasirəyə alıblar polislər. Müsabat qərargahı bir dəqiqə polislərinin blokadasındadır. Elə bilin ki, burada ermənilər var. Baş verdiyini görürsünüz. Siz vəzifənizi göstərin, sonra gəlin. Demək. Burada bildiyiniz aksiya gedir, qəbul eləmirlər və deyirlər ki, buranı boşaldacaq və vəziyyət budur. Yəni, mən müsavat qərargahında bu son illərdə dəfələrlə belə hallarla qarşılaşmışam, ancaq bu dəfə özünüz görürsünüz ki, nə şəkildə gəlirlər. Yəni, mən sizə müsavatın bir məclisin üzvü kimi buradan çıx deyə bilmərəm, mənim belə bir hüququm yoxdur, haqqım yoxdur, mənim mənəvi haqqım da yoxdur. Amma vəziyyət bu yerdədir, qərar sizin. Çıxaq. Çıxacaqsınız. Cəbir müəllim, siz söz deyin, aralara. Mənim də gəlir ki, elə bir situasiya yaranıb ki, artıq 5 Binəqədi rayon polis idarəsinin 5-ci bölməsi rəisi daxil bütün əməkdaşlar buradadır. Biz Müsavat Partiyasına təşəkkür edirik. Başqa bir qərargahdayıq. Burada başqa bir nəyinsə olmağına razı deyilik. Cəmil müəllim, əgər razılaşırsınızsa, yəni başqa məcburiyyət qarşısındayıq. Biz yəni aksiyanı dayandırıb başqa bir vaxtı davamını elan edə bilərik. Amma siz də öz qərarınızı, bəli, davamını elan edə bilərik. Amma bugün üçün situasiya belədir. Burada bu günləri marafon keçirilirdi. Polis müdaxiləsi yoxdur və marafonu pozmaq istiqamətində daxil